sulfat turşusu istehsalı. Sulfat turşusu çoxsaylı proseslərdə tətbiq edilir. O metalların işlənməsində, dərman sənayesində, boyaların və partlayıcıların hazırlanmasında istifadə olunur. Müqəddəs eləndəki Heiss Chemicals tərəfindən özəlləşdirilmiş orta ölçülü sulfat turşusu zavodu hər gün orta hesabla 600 ton sulfat turşusu istehsal edir. Zavod yerli nəqliyyat şəbəkəsinə yaxın yerləşib. Burada sulfat turşusu istehsalı kükürdün hava oksigeni ilə peşlərdə yandırılaraq, kükür 4 oksid əmələ gətirməsi ilə başlayır. Konverterda kükür 4 oksid daha çox hava ilə reaksiyaya daxil olaraq, kükür 3 oksid əmələ gətirir. Absorberdə kükür 6 oksid qatı sulfat turşusu ilə udularaq, turşunun qatılığını yüksəldir. Sonradan bu turşu müştərinin tələbatına uyğun durulaşdırılır. Turşunun bir qismi absorberə geri qaytarılır. Digər qismi isə satış üçün toplanır. Burada istehsalat ərazisini görürsünüz. Kükürt bu peşdə yandırılır. Kükürt 4 oksid konvertora keçir. Kükürt 6 oksid isə tələb olunan qatılıqda turşu əmələ gətirmək üçün udma qüllələrinə verilir. Sonra o bu hissədəki çənlərdə toplanır. Bu tanker kükürdlə təminatı həyata keçirir. Kükürd yerli neft emalı müəssisələrindən təmin edilir. Hansı ki, orada kükürdü neftdən və qazdan ayrılırlar. O, təqribən 140 dərəcə Selsi temperaturlu maye halında nəql olunur. Maye kükürd turşu istehsalı üçün toplanmazdan əvvəl ondan nümunə götürülür. İkinci xam mal olan hava atmosferdən götürülüb qurudulur və sıxılır. Kükürd onun quru hava iştirakında yanmasını təmin edəcək peçlərin içərisinə püskürdülür. Havanın oksigeni hesabına yanaraq kükürd 4 oksidi əmələ gətirir. Oksidləşmə böyük miqdarda istilik ayırır. Bu istilik suyun qaynamasına sərf olunur ki, ondan alınan buxar generatorlarda elektrik enerjisi istehsalı üçün sərf olunur. Peçi tərk edən qaz qarışığı kükürd dioksid və sonrakı mərhələ üçün yetərli miqdarda oksigen saxlayır. Konverter daxilində kükürd dioksid oksigenlə reaksiyaya daxil olaraq kükürd trioksid əmələ gətirir. Reaksiya vanadium 5 oksid əsaslı katalizator iştirakında aparılır. O, 440 dərəcə Selsidə daha effektiv işləyir. Konverter daxilində 4 katalizatorla yerləşir. İlk katalizator layı kükürt dioksidin 63%-ni kükürt trioksidə çevirir və enerji ayırır. Qaz axını ikinci katalizator layına keçməzdən öncə soyudulur. Soyutma zamanı əldə edilən istilik ifrat qızmış buxarın alınmasına sərf olunur. Qaz qarışığı daha iki katalizator layından keçir və çevrilmə əmsalı artır. Hər mərhələdən sonra isti qaz soyudulur. Artıq üçüncü laydan keçən zaman qarışığın 95%-i kükürt 6 oksidə çevrilir. Hər mərhələdən sonra isti qaz qarışığı soyudulur. Bu katalizator layını keçdikdən sonra qaz axını içərisi keramika qırıqları ilə doldurulmuş udma qülləsinin aşağı hissəsinə ötürülür. Yuxarıya doğru qalxan qaz, aşağı inən isti sulfat turşusu axını ilə görüşür. Kükürt 6 oksid turşunun tərkibindəki su ilə reaksiyaya daxil olaraq, turşunun qatılığını təxminən 99%-ə kimi artırır. Güllənin yuxarı hissəsindən qayıdan qazın tərkibində hələ də kükürt 4 oksid və oksigen qalır. Bu qarışıq axırıncı katalizator layına ötürülür.
Nəticədə ilkin qarışığın 99,5%-in içərilməsinə nail olmaq olur. Sonda götürülmüş kükürdün 0,5%-i bacanı kükürd dioksid şəklində tərk edir. %99%-li sulfat turşusu su ilə 96%-ə qədər durulaşdırıla bilir. Nəticədə turşunun miqdarı artır. Bu əlavə 3% istehsal olunmuş turşunun miqdarına uyğundur. Turşunun konsentrasiyası nümunənin köməyi ilə təyin edilir. Sulfat turşusundan əlavə, zavod həm də çoxlu miqdarda istilik istehsal edir ki, ondan da buxar generatorları üçün buxarın alınmasında istifadə olunur. Elektrik dövlətə satılır. İstehsalat prosesi idarə etmə otağından idarə olunur. Bu şkala zavodun hansısa bir hissəsindən çıxan turşunun qatılığını göstərir. Turşunun müştərilərə çatdırılması dəmir yolu nəqliyyatı və ya magistrallar ilə təmin edilir.